seheri. Bəli, bax beləcə Xarı Bülbül Musiqi Festivalından görüntünü sizə təqdim etdi. Azərbaycan söylədilər və hazırda elə bizim studiyamızın qonağını da görürsünüz. Dirijorumuz, xalq artisti Yalçın, adı gözəl o bizimlə bərabərdir. Xoş gördük sizi Yalçın müəllim. Sabahınız xeyir. Sabahınız xeyirli olsun. Yaxınlaşaq sizə. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Yalçın müəllim, bir çox məlumatlar var bizdə. Biz istədik ki, Ukrayna səfərinizdən danışaq, mədəniyyət yaradıcılığından danışaq. Onun ardınca biz Xarı Bülbülün Musiqi Festivalına Diləkdir ki, biz danışmalıyıq və siz gördünüz ki, sizi studiyaya dəvət edəndə biz Şərikli Çörək filmindən bağlı bir sujet, bestseller rubrikasından bir sujet təqdim elədik. Şərikli Çörəkdir. Bu da Vasif müəllimin bəstəsidir. Bu gözəl bəstələr Azərbaycan musiqi mədəniyyətinin tarixinin ən gözəl inciləri, deyərim ki, sərvətlərindən biridir ki, məhz o sərvəti də siz davam etdirirsiniz bu günlərdə. Çalışıram mən. Xoş gördük. Sabahınız xeyirli olsun. Əhval-ruhiyyəniz necədir? Xoşdur. Her şey qaydasındadır. Çünkü mədəniyyət kanalı elə gözəl bir yerdir ki, mədəniyyət insanlarını bir araya toplayan bir məkandır və səhər çağında da çalışırıq ki, Azərbaycan mədəniyyəti adına uğur əldə edən insanları dəvət edək, onların uğurlarını geniş ictimaiyyətə təqdim edək. Çox sağ olun, teşekkür ederim. Buyurun başlayaq, Xarı Bülbül Musiqi Festivalından başlayaq. Yaşadığınız hisslər. 30 il gözləyirdik biz o anı. Əlbəttə ki, həyəcanımızın həddi-hüdudu yox idi. Ve açığını deyim, ben orada sahneye çıktığım zaman, o Qarabaş kestesi, aratoriyası seslenen zaman harada sözümü biraz artık kaybettim. Biraz sözümü, hakikaten çünkü bir an anladım ki, özümü ele almalıyım heyecandan. Bilirsiniz, Qarabaş kestesi aratoriyası vətəninə döndü. Məhz Şuşaya, məhz Cıdır düzündə seslenmesin. Vasif müəllim vəsiyyət eləmişdi ki, mütləq o əsər orada səslənsin və xatırlayırsınızsa, o an şikəstə səslənən zaman Cıdır düzünün üstündə bir qartal göründü. Çox maraqlıdır o qartalla bağlı. Sonra mən bizim ekologlarla, mütəxəssislərlə danışdım. Onlar mənə dedilər ki, cəmi 6 ədəddir o qartalın. Təsadüf. Bəli, uzun illərdir oradadır və onlar qırmızı kitabə daxil olunub. Və onların bir haradasa gəldi, məhz o an, Qarabaş kestəsi səslənən zaman Cıdır düzünün üstündə göründü. Mənə elə gəlir ki, bu o bizim sənətkarlarımızın, bizim unudulmaz dahi şəxsiyyətlərimizin, Üzeyir bəyin ilk növbədə, Maestro Niyazinin, Sultan Hacı Bəyovun, Bülbülün, Zülfünün, Xanın, onların ruhuydu. Mən onu belə qarşılayıram, elə hiss edirəm. Əlbəttə ki, çox həyəcanlı anlar idi. Biz Alim Bəylə səhnəyə çıxmadan əvvəl xatırladıq ki, 30 il bundan əvvəl, düz 30 il bundan əvvəl, 91-ci ildə Moskvada Qarabaş kestəsi oratoriyasının ifaliyyəndə 20 yanvar idi. Şəhidlərimizin il dönümüydü. Kimin alına gələrdik ki, 30 ildən sonra biz həmən yenə Alim bəylə, artıq o vaxt bizim 30 yaşımız vardı, indi 60 yaşımız var. Qələbə sevinciyilə. Bərabər səhnəyə çıxıb bu əsəri orada ifa eləmək əlbəttə ki, həyatımın ən həyəcanlı, ən xoşbəxt dəqiqələrindən biriydi. Elə işlər var ki, onları kəlimələrə çevirmək mümkün olmur. Mümkün deyil.
Ve ümumiyyətlə orada təşkil olunan iki günlük musiqi programında ilk olarak multikultural mədəniyyət təqdim olundu bütün dünyaya. Onun ardınca klasik musiqilər ve dünyanın bir çox ölkələrində fəaliyyət göstərən Azərbaycanlı ifaçıların məhz Cıdır düzündə toplaşmağı özü də dünyaya Azərbaycan mədəniyyətinin tarixini xəbər vermək üçün çox gözəl bir mesaj idi. Elədir, elədir. Və birinci konsertdə gördünüz Azərbaycanda yaşayan bütün xalqların nümayəndələri, multikultural siz demişlər. İkinci konsertdə də Azərbaycanın sənətini bugün dünyaya təqdim eləyən, tanıttıran bütün tanınmış bizim ifaçılarımız, ilk növbədə vokalçılarımız bilirsiniz. Konsertdə iştirak etdilər. Tarixi bir an idi, tarixi bir an idi. Bilirsiniz, bundan sonra Cıdır düzündə Xarı Bülbül Festivalı, cənab prezident açıqladı bunu, ənənəvi olub, hər il keçiriləcək artıq. Amma ilk, bu sadəcə dördüncü festival idi. Çünki 89-90-91. Amma işğaldan sonra ilk festivalımız idi. Tarixə keçdi artıq bu. Bugün və həyəcanımız və qürurumuz, çox böyük qürurumuz var idi. Mən sözün düzü düşünmürdüm ki, həmən bir neçə saatdan sonra dünyanın hər bir ölkəsindən, sadəcə Avropa, Türkiyə deyil, Amerikadan, Meksikadan, Braziliyadan hamı izləyirmiş. Çox zənglər gəldi və bu son səfərimdən bir neçə gün əvvəl qayıtdım. Ukraynada, bilirsiniz, böyük bir Azərbaycan diasporası var. Bəli. Hansı şəhərə gəlirdi? Kiyev, Dnieper, Xarkov. Orada da hamı Xarı Bülbüldən danışır. Hamı o Qarabaş kestəsinin ifasından danışır. Hamının həyəcanından danışır. Siz gördünüz, hətta kişilər, erkəklər belə kövrəldi. Mümkün deyil idi orada dayanmaq. Çünki hamının yaddaşında bizim əvvələ ilk növbədə bizim şəhidlərimizin ruhu, onların qarşısında biz ömrümüzün sonuna qədər sözsüz ki, baş əyəcəyik valideynlərinin qarşısında. Çünki biz hər zaman deyirdik ki, biz bu problemi həll etməliyik. Biz bunu evladlarımıza buraxmamalıyıq, uşaqlarımıza buraxmamalıyıq, gələcək nəsilə buraxmamalıyıq. Amma iş gəldi, belə oldu ki, onlar bu problemi həll elədilər. Bizim evladlarımız gəlib bu problemi həll elədilər. Və bizi xoşbəxt elədilər. Bizi xoşbəxt elədilər və indi biz artıq alnı açıq. Alnı açıq bütün dünyaya Azərbaycanı tanıttırıb, mədəniyyətimizi təqdim etməyə davam edəcək. Elə bütün dünyaya mədəniyyəti təqdim etməkdən danışırsınız. Əlbəttə və Yalçın müəllim, özünüz də artıq vurğuladınız ki, Ukraynaya yaradıcı səfəriniz oldu. Bəlkə bu haqda məlumat verəsiniz, bizim görüntülərimiz də var Ukraynada. Ukrayna bilirsiniz, Azərbaycana çox yaxın, dost bir ölkədir və bu 44 günlük müharibədə də açıq aydın Azərbaycanı dəstəklədi Ukrayna xalqı, Ukrayna dövləti. Və 91-ci ildən 30 ilə yaxındır ki, Ukrayna ilə əlaqələrimiz var. Artıq az zaman deyil, 30 il insan həyatında böyük bir zamandır. Oradakı orkestrların demək olar ki, hamısından və opera teatrlarının, Ukraynada bilirsiniz, Kiyev, Lvov, Dnieper, Odessa, mühtəşəm teatrları var. Yəni, ənələləri çox dərindir. Və bu sonuncu səfərimiz Azərbaycan Respublikasının 103-cü il dönümünə, Cumhuriyyətimizin 103-cü ilində təşkil olunmuş bir turne idi, bir qastrol səfəri idi. Kiyevdən başladıq, Kiyev Dövlət Filarmoniyasının böyük zalında, siz bu kadrları görürsünüz indi. Sonra, ondan sonra biz Xarkova getdik. Xarkov yeni filarmoniyasında bərpa olunmuş, çox möhtəşəm bir salonunda İkinci konsert və o konsert çox maraqlıdır ki, canlı yayımda YouTube kanalının bütün dünyaya birbaşa yayınlanırdı. O deməkdir ki, artıq bir neçə milyon insan bu konserti izləyə bilirdi və sözsüz ki, orada Azərbaycan bəstəkarlarının əsərləri, Üzeyir Bəyin, Qara Qarayevin, Asir Zeynalının, Vasifət Gözalın əsərləri olmaq da çox vacibdir. Çünki bilirsiniz, mədəniyyət də bir güclü bir silahdır. Bəli, həqiqətən. Böyük. Və sonuncu səfərimiz Dnieper şəhərində. Və mən sizə deyim ki, həm Kiyevdə, həm Xarkovda, həm Dnieperdə, həm Odessada, həm Lvovda çox böyük və çox güclü Azərbaycan diasporası var. Bizim orada həm vətənlərimiz, uzun illərdir, 25-30 ildir orada yaşayırlar Ukraynada. Sağ olsunlar, çox böyük patriotik hisslərlə dolu, çox böyük vətənə sevgilə, hörmətlə çox gözəl qarşılayırlar hər zaman bizi. Salonlar doluydu, yəni mümkün olduğu qədər dolu, çünki
bilirsiniz pandemiye göre ancak %50. Ama o %50 dolu ve insanlar içeri dahil olabilmediler. Konser salonunun dışında kaldılar. Demeli ekrandan izleyirdiler konsertimizi. Çok büyük emeği oldu bizim sefirliğimizin. Sağ olsun bizim Azerbaycan'ın bugünkü demeli Ukrayna'daki sefiri Elmira Hanım Ahundova çok büyük iş gördü. Çok büyük zahmet ve çok büyük dikkatle karşıladı. Salistimiz de gitmişti. Bak görürsünüz genç bizim Orhan Zeynalov Tarzan çok büyük alkışla karşılandı her zaman. Ne güzel. Virtuoz bir genç Tarzan'ımızdı. Güzel bir turne oldu ve çok meraklı hisler yaşamışsınız orada. Çünkü Azerbaycan hem Cumhuriyetinin 103 illiği, hem Azerbaycan bestekarlarının, musiqilerinin demek olar ki sərhədlərimizi aşması. Biz bilirik ki Niyazi'nin fəaliyyəti dövründə, yaradıcılığı dövründə Azerbaycan musiqisi Sankt-Peterburg, Rusiyada artık var idi ve inkişaf edirdi. Ve indi hal-hazırda Azerbaycan medeniyetinin bütün dünyaya təmsil olunması, təbliğ olunması ve orada ne kadar musiqiçiler var idi. Onların her birinin Azerbaycan bestekarlarını tanımaq, musiqilərini ifa eləmək, onu sonradan öyrətmək, yəni bu bir-birinə bağlılıq şəkildə davam etdirilən bir prosesdir bu. Hələdir və salistlərdən biri deməli Ukraynanın çox məşhur bir skripkaçıydı. Deməli Asel Zeynalının muğam sayağını ifa eləyirdi. Və hər zaman ifa elərkən gözləri dolurdu. Sonra mənə deyir ki, nədən mənə belə təsir edir bu musiqi? Bilmir. Çünkü çok yaxşı bilirim. Çünkü bu bestekar cəmi 23-24 yaşlı. 23 yaşlı. Ve sevgilisi vardı, ona ithaf eləmişdi bu güzel bir muğam sayağı. O hissi duyğunu. Ve onu hiss elədi o. Mən onlara danışmamıştım əvvəlcədən, bilmirdi. Ama hiss elədi. O kadar hiss elədi ki, her zaman görürüm ki gözleri de 3 defa ifa elədi. 3 farklı şehirlerde. Hələ Ölkəm romansını dinləsəydi, ay, tamam ayrı bir hisler keçirirdi. Ölkəmi ifa eləmişik biz Ukraynada dəfələrcə. Ölkəmi Londonda da, Viyana'da da, Brazil, Rio de Janeiro'da, Mexiko'da, ölkəni her yerde. Azerbaycan kapriçosun, ölkəni her zaman programa daxil edirəm. Çünkü bu eserler artık Azerbaycan'ın vizit kartıdır, bilirsiniz. Artık afişada yazılanda ki Azerbaycanskaya kapriçu aydın meseledir ki Azerbaycan'dan gelip mesela eserler. Yaşım ben, Xarı Bülbül Musiqi Festivalında da Azerbaycan kapriçosu bilmirəm. Mən sənət adamlarıyla, etrafında olan sənət insanlarla söhbətlədim. Həmidə xanımla biz yola salmışdı, Həmidə xanımla da sonra qaydandan sonra görüşdü, Şamil müəllimlə bir söhbətlədik. Dedim ki, bilmirəm, nədənsə mən Azerbaycan musiqilərini dinləyirəm, qulaq asıram. Deyirəm, Azerbaycan kapriçosu, Xarı Bülbül Musiqi Festivalında tam ayrı bir formada eşidildi ve sanki bütün insanlar ne kadar gururlu başı dik olduklarını bu musiqi vasitəsilə, həm musiqi onu deyirdi demək istədiklərimizi. Möhtəşəm əsərdir. 8 dəqiqə gedirəcək. Ama o 8 dəqiqədə Fikrət müəllim o bütün Azərbaycanın tarixini bilirsiniz. Uzun uzaq zamanlar. Orada Əkəroğlu da var, Babək də var orada. İkinci Dünya Müharibəsi də var. Orada Azərbaycanın bütün tarixi və bütün şəxsiyyətləri var. Azərbaycan kapriçosu konsertin əvvəlində hər zaman səslənəndə mən 30 ildir hansı ölkəyə ilk dəfə gəlirəmsə mütləq Azərbaycan kapriçosundan başlayıram. Mütləq. Çünki o bir vizit kartıdır. Və orkestralar çox böyük həyəcanla, böyük sevgiyle o əsəri sonra da notları veririk onlara ki biz gedəndən sonra onlar öz dirijorlarını orada ifa edəcək. Bu da çox vacibdir. Bir də gəlib çatırıq sonuncu, çünki söhbətimizi artıq yekunlaşdırmaq üzrəyik Yalçın müəllim. İstərdim ki Ey Vətəndən danışaq. Çünki Xarı Bülbüldə Samir Cəfərovun ifasında Ey Vətən də səsləndi. Bu barədə qısaca danışaq, çünki biz belə qərara gəldik yaradıcı heyətimiz ki məhz bugünkü səhər çağını Xarı Bülbül Musiqi Festivalından yekunlaşdıraq o musiqi. Çox gözəl bir mahnıdır. Çox gözəl bir. Mən deyərdim hətta bir mahnı deyil, bir romans kimi mən bunu qəbul edirəm. Çünki bilirsiniz, mahnı, romans çox mürəkkəb bir janrdır. Çox olduqca. Cəmi çünki 3-4 dəqiqəlik imkanın var sənin. Sən gələk o 3-4 dəqiqəyə bütün mahnının formasının, onun içində olan bütün şöbələrin mütləq. Sonra tekst çok vacibdir, metin çok vacibdir ve bilirsiniz Rəşid müəllim mahnı üzerinde çalışarken aylarca hazırlaşırdı, belki onun teksti üzerinde çalışırdı ve çok güzel ifa elədi Samir. Bu mahnını rəhmətlik Əmim Rauf adı gözü aldı, çok güzel ifa edirdi. Ama Rəşid bu tekrar olunmaz sözsüz ki. Sözler Demir Gedebeyli değil, Zebirayimova musiqisidir, bəstəsidir. İnanılmazdır, inanılmaz güzeldir. Yalçın müəllim,
Biz sizinle söhbətimiz tam olarak bitmedi, yarımçı kaldı. Ama ümid edirəm ki, biz yeniden sizinle görüşeceğiz. Çok maraqlı söhbətimiz alınır. Ve size de çok sağ olun ki, Azərbaycan mədəniyyətini sevər edən qəlbən təqdim edirsiniz bütün dünyada. Var olun. Ve elbette ki, Vasif müəllimin ruhu da şaddır ki, bütün arzuları yerine yetdi. Ben teşekkür ederim. Komandanıza böyle uğurlar arzu ederim. Çok böyle işler görürsünüz. Bu vacibdir çok. Medeniyet kanalı oldukça vacibdir. Bizim geleceği nesil için, cavanlar için. Sizi izleyirler. Zövk meselesi var. Zövk çok vacibdir ki güzel sənət nümuneleri seslensin. O barədə bir profesyonel kimisine teşekkürümü bildiririm. Var olun. Biz teşekkür ederiz. Səfərlərinizdə uğurlar diliyorum. Ve aziz tamaşaçılar, biz de sizinle bugünlük sağolaşır. Hafta sonuna olan bırakılışımızı təqdim etdik. Sağ olun, salamat qalın deyirik. Görüşürük. Senin gülen sedaqetin tükenmezdir daha vatan ey vatan. Ey vatan. Dağlara düşen şehirler.